Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Ve salatu vesselamu ala eşrefil enbiya'i vel murselin seyyidina Muhammedin ve ala alihi ve sahbihi ecmaîn. Amma ba'd. Gizli şirk hakkında götürmüştük. Gizli şirkin tarifini kimse hatırlayabilir mi? Şirk neçə yerə bölünürdü? 2 yerə, yaxud da 3 yerə. Böyük şirk, kiçik şirk. Və başqa təqsimə görə gizli şirk. Böyük şirkin tərifi nə idi? Allaha aid olan bir şeyi Allahdan qeyrisinə yönətmək. Amma kiçik şirk isə böyük şirki aparan sözlər, əməllər və bir də niyyətlər. Niyyətlər həmçinin gizli şirkə də aid etmək olar. Üçüncü qism olaraq gizli şirkin tərifini də götürmüşdük. Gizli şirk isə şəriətin qadağan etdiyi bütün qəlb əməlləri. Şəriətin qadağan etdiyi bütün qəlb əməlləri, hansı ki, böyük şirkə vəsilədir, nə adlanır? Gizli şirk adlanır. Gizli şirk adlanır. Və Peyğəmbər s.ə.v. də buyurur ki, şirk ümmətimdə qarışqanın izlərindən də daha gizlidir, ayaq izlərindən. Və həmçinin üçün dəccaldan da daha çox qorxduğum şeyi xəbər verinmi? Və buyurmuşdur ki, gizli şirkdir. Gizli şirkdir. Və gizli şirkə aid idi riya, suma. Bunları götürmüşük. Sonra şöhrət pərəslik, sonra ucub və ucub barəsində də götürmüşük. Ucubun tərifi nə idi? Dində ucub, yəni insan özünü etdiyinə görə, etdiyi əmələ görə və yaxud da bildiyi elmə görə tərifləməsi və Allahın ona verdiyi nemətləri unutmasına nə deyilir? Ucub deyilir. Və həmçini götürdük ki, İbn Teymiyyə rahimehullah deyir ki, çox vaxt insanlar riya ilə ucubu yanaşı gətirir. Riyakarlıq insanları şərik qoşmaq babından sayılır və ucub isə nəfsi şərik qoşmaq babındandır. Və ona görə, yəni, riyakar insan insanları Allaha şərik qoşur və ucub edən insan isə öz nəfsini şərik qoşur. Və buna görə də riyakar insan İyyəkə nə'bud sözünü doğrultmur, yalnız sənə ibadət edirik sözünü və mu'cəb insan isə və özündən razı insan isə İyyəkə nəstəin sözünü, yalnız səndən kömək diləyirik sözünü doğrultmur. Və Nəvavi rahimehullah da buyurur ki, və bil ki, ixlasa ucub bəlası toxunur. Əgər bir kimsə əməli ilə xoşlanarsa, onun əməli batil olar. Necə ki, təkəbbürlü insanın əməli batil olduğu kimi. Və eyni zamanda mucəb insan Allahın qarşısında olan o zəlilliyi, yəni həyata keçirmir. Möhtaclıq mənziləsini, möhtaclıq dərəcəsini doğruldan insan deyildir. Və Allah Teala buyurur ki, فَلَا تُزَكُّ أَنْفُسَكُمْ هُوَ أَعْلَمُ مَنِ اتَّقَى Siz özünüzü təmizə çıxartmayın, kimin Allahdan daha çox qorxduğunu o daha yaxşı bilir. Və təfsir alimləri deyir ki, insanlar yəni yaxşı əməllər edərdilər və sonra deyərdilər ki, biz oruç tutduq və biz namaz qıldıq, həcc etdik, cihad etdik və Allah Teala bu ayəni nazil etdi ki, özünüzü təmizə çıxartmayın. Və həmçinin Peyğəmbər s.ə.v ucubu, yəni həlak edici günahlardan saymışdır. Necə ki, hədisdə buyurur, yəni üç şey vardır ki, həlak edici günahlardandır. Tabi olunan
hava, yəni nəfsi istək. İkinci və yenə itaət olunan xəsislik və yaxud da hərisliyin şiddətli forması və həmçinin insanın öz nəfsi ilə xoşlanması. Və başqa hədisdə, yəni Peyğəmbər s.ə.v. buyurur ki, əgər siz günah etməsəydiniz, mən ondan da daha böyüyündən sizin üçün qorxardım. Əl-ücb, əl-ücb, o da ücub olduğunu bildirmişdir. Abdullah ibn Məsud radiyallahu anhu deyir ki, həlak iki şeylədir. Yəni, insan özündən razı qalmasında və bir də Allahın rəhmətindən ümid üzməsində. Və həmçinin Mutarif ibn Abdullah Şixi rahimeullah deyir ki, mənimdir gecəni yataraq keçirməyim və sabahladığım zaman peşmançılıq keçirərək, yəni peşman halda sabahlamağım mənim üçün daha sevimlidir. Gecəni ibadətdə keçirib sabahladığım zaman özümdən razı qalmağımdan. Həmçinin Zəhəbi rahimeullah buyurur ki, Allaha and olsun ki, öz nəfsini təmizə çıxaran insan nicət tapmamışdır və yaxud nəfsi ilə xoşlanan insan. Və Fudayl ibn İyad rahimeullah oğlu Əliyə deyir ki, ey oğlum, yəni ola bilsin sən özünü elə görürsən ki, elə hesab edirsən ki, itaat edirsən, itaat edənsən, ayaq yolunda olan tarakanlardan biri səndən daha çox Allaha itaat edir. Abdullah ibn Mübarak rahimeullah deyir ki, mən namaz qılanlar içərisində ucubdan daha şər, pis bir şey bilmirəm. Və Qazali rahimeullah deyir ki, və bil ki, ucub həm Allahın kitabında və həmçində Peyğəmbər sallallahu aleyhi və səlləm sünnəsində məzəmmət olunmuşdur, pislənmişdir. Və sonra buyurur ki, və bil ki, ucubun bəlaları çoxdur. Çünki ucub təkəbbürlüyə çağırır. Çünki onun səbəblərindən biridir. Ucubdan təkəbbürlük doğur. Təkəbbürlükdən də o gizli olmayan çoxlu xəstəliklər doğur. Bu, qullara qarşı olan davranışda hələ belədirsə. Və Allaha qarşı davranışda isə, yəni ucub, yəni insanın özündən razı qalması günahları unutmağa yönəldir. Və insanın günahlara qarşı səhlənkar olmasına yönəldir. Və özündən razı qalan insan bəzi günahlarını heç xatırlamır da. Və lə yətəfəqqadu, heç onu araşdırmır da. Yəni elə zənn edir ki, artıq onu araşdırmasına ehtiyacı yoxdur, ona görə onu unudur. Və günahlarından hər hansı birini xatırlayarsa, onu da aşağı görür. Yəni, böyük günah deyil o. Onu təlafi etməyə, düzəltməyə çalışmır. Yəni, elə hesab edir ki, onlar bağışlanacaq kiçik günahlardır. O ki, qaldı, yəni, mücəb insan, özündən razı qalan insan ibadətlərinə gəldikdə, əməllərinə etdiyi əməlləri böyük hesab edir. Və onunla öyünür. Və onu etdiyinə görə Allaha minnət edir. Yəni, Allah-u Teala'nın onu müvəffəq etməsini və bu neməti, tövfiq nemətini unudur. Və bundan sonra insan etdiyi əməllə razı qalarsa, xoşlanarsa və o əməldə olan problemləri, xələli görə bilmir. Əgər bir insan əməlində olan xələli, xəstəlikləri araşdırmazsa, görməzsə, o insanın səyinin, əməyinin çoxu zay olar. Və mücəb insan, özündən razı qalan insan öz nəfsi ilə qürrələnir və öz rəyi ilə, öz görüşü ilə qürrələnir və Allahın məkrindən, Allahın əzabından əmin olur. Yəni, elə hesab edir ki, onun Allah qatında müəyyən dərəcəsi var və etdiyi əməlinə görə Allahın onun üzərində bir haqqı olduğunu bilir. Yəni, hesab edir ki, buna görə Allah-u Teala ona nemət verməlidir. Halbuki Allah-u Teala'nın onu o ibadətə müvəffəq etməsi Allah-u Teala tərəfindən onun üçün bir bəxşişdir, bir nemətdir. Və bundan sonra insanın özündən razı qalması öz nəfsini tərifləməyə, öz nəfsini təmizə çıxartmağa yönəldir. Əgər bir insan öz rəyi ilə, öz əməli ilə, öz ağlı ilə xoşlanarsa və onu başqalarından faydalanmaqdan və başqaları ilə məşvərət etməkdən və başqalarından soruşmaqdan yayındırır və bəzən də
özünün fikrinə gələn xata, səhv görüşlə də xoşlanır və özünün fikirlərindən olduğuna görə sevinir. Hətta o xata fikir, o xata görüş, səhv görüş özünün fikri olduğuna görə onunla sevinir. Amma başqasının fikirlərinə, görüşlərinə məhəl qoymur, yəni onunla sevinmir. Öz görüşü üzərində israr edir və kiminsə nəsihətinə, nəsihət verən nəsihətinə, moizə edən moizəsinə qulaq asmır və başqasına cahil gözü ilə baxır və öz xatası üzərində israr edir və həmçinin öz əməli ilə razı qalan insan, öz nəfsi ilə xoşlanan insan öz səyində, öz çalışmasında artıq yorulur. Yəni, o insanda bir növ süslük yaranır. Nəyə görə? Elə hesab edir ki, artıq o insan nicata çatıb və ehtiyacı yoxdur, yəni artıq çalışmasına. Və bu da heç bir şübhə olmayan bir uçurum və həlakdır. Və deyir ki, Allah Teala'dan istəyirik ki, itaətinə bizi gözəl müvəffəq eləsin. İbn-i Qayyim Rahimullah deyir ki, yəni özündən razı qalan insanın deyə əməli qaldırılmaz, yəni qabul olmaz. Və bunun misallarından, yəni insanın öz bədən quruluşu ilə xoşlanması bura aid ola bilər. Bədəninin gözəlliyi ilə, formasının gözəlliyi ilə və sağlamlığı ilə, öz gücü ilə və ümumiyyətlə surətinin gözəlliyi ilə və səsinin gözəlliyi ilə insan xoşlanırsa bura aid ola bilər. Yəni, bura aid ola bilən insan güzgüyə baxdığı zaman yəni Allahın nemətlərini unutması və özünə yönəlməsi və öz nəfsi ilə, öz bədəni ilə xoşlanması bura aid ola bilər. Və həmçinin insanın həm dini və həmçinin də dünyavi işlərdə o incə məsələlərə diqqət yetirdiyinə görə onu o incə məsələləri tutduğuna görə öz ağlı ilə xoşlanması və məşvərəti tərk eləməsi və elm əhlindən üz döndərməsi də yəni bura aid ola bilir. Və həmçinin və insanın öz əsl nəcabəti ilə qürrələnməsi, xoşlanması da bura aid ola bilər və eləcə nedir ki, öz əsl nəcabətinə görə və atalarına görə bağışlanacaqdır, nicat tapacaqdır. Və həmçinin bura aid ola bilər insanın uşaqlarının, xidmətçilərinin, qohum əqrabasının sayının çoxluğu ilə də, yəni öyünməsi, xoşlanması və yaxud da malının çoxluğu ilə, malik olduğu şeylərin çoxluğu ilə və həmçinin etdiyi ibadətləri ilə xoşlanması və etdiyi ibadətləri böyük görərək və onunla Allaha qarşı minnətçi olması və nəfsini təmizə çıxartması, amma etdiyi günahları isə heç nə görməsi və nəfsini tərifləyərək xaliqini unutması, özünə ruzi verəni, hər bir xeyrə müvəffəq edən Rəbbini unutması da bura aid ola bilir. Və bununla kifayətlənir. Allah təşəkkürlər. İxlasla.com saytı tərəfindən təqdim olundu.